Xəbər bələdçisi YouTube kanalından hər birinizi salamlayıram. Zəhmət olmasa videodakı xəbərləri izləyərək videonu bəyənin. Videonun aşağısından Qarabağ Azərbaycandır yazın ki, erməni şərəfsizləri kanalı şikayət edə bilməsin. Azərbaycanın ərazi bütövlüyü çərçivəsində həyata keçirilən sərhəd mühafizə sisteminin gücləndirilməsi tədbirləri Ermənistan və Azərbaycan arasında sərhəd xəttini müəyyən edən və tərəflərdə olan xəritələr əsasında aparılır. Konkret AS xəbər verir ki, bu barədə Azərbaycan Respublikası Xarici İşlər Nazirliyinin Mətbuat Xidməti İdarəsinin məlumatında qeyd olunub. Bildirilib ki, müstəqilliyini bərpa etdiyi vaxtdan etibarən iki dövlət arasında məlum səbəblərdən dövlət sərhədi olmayıb və bu səbəbdən hazırda tərəflərin fikir ayrılığı ilə müşahidə olunan qəliz texniki prosesdən söz gedir. Bu proseslə bağlı Ermənistan tərəfinin qeyri-adekvat reaksiya verərək təxribat xarakterli bəyanatlarla çıxış etməsi təəccüb doğurur. Hesab edirik ki, bu məsələnin Ermənistandakı seçki qabağı vəziyyətlə bağlı rəsmi dairələr tərəfindən siyasi məqsədlər üçün istifadə olunması cəhdləri yol verilməzdir. 12 may tarixindən etibarən Azərbaycan Respublikasının Dövlət Sərhəd Xidmətinin rəhbərliyi əraziyə ezam olunub. Qarşı tərəfin sərhədçiləri ilə danışıqlar aparılır və vəziyyətin normallaşması istiqamətində müvafiq addımlar atılır. Cari ilin 13 may tarixində Azərbaycan Respublikasının Xarici İşlər Naziri Ceyhun Bayramov və Rusiya Federasiyasının Xarici İşlər Naziri Sergey Lavrov arasında telefon danışığı baş tutub. Yeni Sabah AS xəbər verir ki, bu barədə Azərbaycan Xarici İşlər Nazirliyindən məlumat verilib. Belə ki, nazirlər Azərbaycan və Ermənistan sərhədində baş verən gərginliklə bağlı fikir mübadiləsi aparıblar. Tərəflər hər hansı gərginliyin siyasi və diplomatik yolla həllinin vacibliyini vurğulayıblar. Nazirlər bölgədə sülhün təmin olunması üçün üç tərəfli bəyanatların həyata keçirilməsinin zəruri olduğunu qeyd ediblər. Azərbaycanın Ermənistanla sərhəddin Zəngilan-Laçın istiqamətində sərhədləri müəyyənləşdirməsi Yerevanda narahatlıqla qarşılanır. Ermənilər bunu Azərbaycanın bu ölkənin ərazi bütövlüyünə qarşı fəaliyyəti kimi elan edirlər. Ermənistan işğal dönəmində sərhədlərini qabağa çəkib Azərbaycan ərazilərinə ilhaq etmişdi. İPS və əldə olunan xəritələrə uyğun olaraq silahlı qüvvələr postları irəli çəkir və Laçın rayonunda yerləşən Gül nəzarətimizə keçib. Sərhəddə ermənilərin təxribatı mümkündür. Amma Azərbaycan ordusu hazırlıqlıdır və ermeni tərəfi konkret olaraq çəkinir. Yeni Sabah AS xəbər verir ki, bunu politoloq Məhəmməd Əsədullazadə deyib. Politoloq Paşinyanın Azərbaycana qarşı ittihamlar irəli sürdüyü xatırladı. Başnazir Nikol Paşinyan çıxış iclasına keçirib. Azərbaycana qarşı ittihamlar irəli sürüb. Ermənistan çalışacaq ki, tinti məsələyə cəlb etsin, provokasiyalara əl atsın. Artıq sabiq prezident Sarkisyan Paşinyanı qətiyyətsizlikdə ittiham edir. Koçaryan və Sarkisyan seçki öncəsi Paşinyana qarşı bundan qara piyar kimi istifadə edəcəklər. Ümumiyyətlə, Azərbaycan tərəfi Sünik vilayəti tərəfdə heç bir sərhəd pozuculuğuna getməyib. Dövlət sərhəddini müəyyənləşdirib. Bütün iki ölkə arasında sərhəddin demarkasiyasına qarışa bilməz. Qeyd edim ki, baş nazir Nikol Paşinyan da yaxşı bilir ki, Azərbaycan tərəfi dövlət sərhəddini müəyyən edir. Burada hər hansı bir sərhəddi keçmək prosesi yoxdur. Bundan əlavə orduda olan bir neçə general və digər vəzifəli şəxslər müxalifətlə yaxın münasibətləri olduğu üçün gərginlik yaratmaqda maraqlıdırlar. Nə Rusiya, nə də tüm sərhəddi müəyyənləşdirilməsinə görə Azərbaycana təzyiq edə bilməyəcək. Rusiya Müdafiə Naziri Sergey Şoyquya zəng edən erməni Müdafiə Naziri Arutunyan telefon söhbətində sərhəd məsələsini qabartsa da Moskva konkret hərəkətə keçmədi. Ümumiyyətlə, sərhədlərin müəyyənləşdirilməsində problemlər qaçılmazdır, deyə Fədullazadə qeyd edib. Zəngəzur istiqamətində Azərbaycan ordusunun dövlət sərhədini bərpa etməsi ilə ötən gündən başlayan yalançı hayküyü Ermənistan rəhbərliyi davam etdirir. Axar AS xəbər verir ki, Qarabağın 30 ilə yaxın işğalda saxlanıldığı zaman dövlət sərhədini pozaraq, qanunsuz olaraq sərhədlərini qabağa çəkən ermənilər hazırda ordumuzun sərhədi qanuni yerinə qaytarması üzərində şou düzəldi. Bacardıqca hayküyü salaraq torpaq qamarlamağa çalışırlar. Növbəti belə bir şou Qaragöl ətrafında yaradılıb. 44 günlük Qarabağ savaşında olduğu kimi, bu dəfə də Ermənistan rəsmiləri Rusiya və Fransa rəhbərlərinə ardıcıl zənglər edib, yalvarırlar. Ermənistan baş naziri vəzifələrini icra edən Nikol Paşinyan az öncə Fransa prezidenti Makrona da zəng edib və Azərbaycan ordusunun güyər Ermənistan sərhədinə müdaxilə etdiyini bildirib. Yenisey sarayından yayılan məlumata görə, Makron Ermənistanın ərazi bütövlüyünə bağlılığını dilə gətirib.
Eyni zamanda Macron ənənəvi simasını nümayiş etdirib və hadisənin mahiyyətini bilmədən və yaxud bunu öyrənmək istəmədən qərarını elan edib. Təcili sürətdə Azərbaycan qoşunlarının Ermənistan ərazisindən çıxarılması gərəkdiyini ifadə edib. Macron BMT vasitəsilə sərhəddə sabitliyin və təhlükəsizliyin təminatına ümid bəslədiyini də vurğulayıb. Burada məsələnin ən mühüm tərəfi Paşinyanın məhz Macrona müraciəti Fransa prezidentinin isə bir tərəfli açıqlamasıdır. Halbuki Ermənistan kütlünün üzvüdür və bu marionet dövlətin sərhədlərini də Rusiya sərhəd xidməti qoruyur. Başqa sözlə, faktiki olaraq Ermənistan sərhədi Rusiyanın nəzarətində kütlünün himayəsindədir. Əgər sərhəddə hər hansı gərginlik varsa, bunu da Rusiya sərhədçiləri ilə Azərbaycan ordusu müzakirə edir və sərhəd delimitasiyasına aparırlar. Belə məqamda Fransaya şikayətə qaçmaq və ənənəvi yalvarış kimi və nəyə lazımdır? Görünür, Nikol Paşinyan da həmin ərazilərin Azərbaycana məxsus olduğunu, Azərbaycan ordusunun pis və xəritələrlə davrandığını yaxşı bilir və Rusiya vəqtində Paşinyana məhz bunu çatdırıb. Həqiqətin Rusiya tərəfindən təsdiqlənməsindən sonra isə Nikol bacı Emmanuel qardaşına şikayətə qaçıb. Macronun olaya qeyri-peşəkar, birtərəfli və qeyri-obyektiv münasibəti isə Fransanın Cənubi Qafqaz siyasətinin və Minsk qrupunun həmsədri kimi iflasının daha bir sübutudur. Azərbaycan ordusunun işğal dövründə qanunsuz irəli çəkilmiş dövlət sərhədini bərpa etməsi Ermənistan tərəfindən gərginlik ocağına çevrilir. Paşinyan Təhlükəsizlik Şurasının iclasını çağırdı, Ermənistan Xarici İşlər Nazirliyi rəhbəri Rusiyalı həmkarı Sergey Lavrova ATƏT-in fəaliyyətdə olan sədrinə zəng etdi, daha sonra rəsmi İrəvan Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatına dövlət sərhədimizə müdaxilə var iddiası ilə müraciət ünvanladı. İrəvanın zəng trafikinin ardınca Lavrovla Ceyhun Bayramov məsələni müzakirə etdi, Bayramov ATƏT sədri Anlindi ilə də eyni mövzudan danışdı. Baş verənlər suallar yaradır və diqqəti prosesin təkcə İrəvandan idarə olunmadığı fikrinə yönəldi. Dövlət sərhədinin bərpa edilməsi ilə bağlı şifahi razılaşmalar var, Ermənistan niyə indi məsələni bu qədər gərginləşdirdi? Bütün bunların Lavrovun bölgəyə səfərindən sonra olması təsadüfdürmü? Ermənistanın kütləyə müraciətini əslində necə oxuya bilərik? Gərginliyin yaradılmasının Ermənistan hakimiyyətinin maraqları kontekstində birdən çox səbəbi görünür. A müharibədən sonra dövlət sərhədinin bərpası ilə razılaşan Paşinyan seçkilərə getdiyi vaxt Ermənistan cəmiyyətində ajotaj yaradan bu məsələdə geri çəkilmək istəmir və prosesin sonunda istədiyinə nail ola bilməsə belə ən azından çalışdığını göstərə biləcək. Bir sərhədin bərpası qaçılmaz olacaqsa, kütləyə müraciət nəticəsiz qalacaq, lakin Paşinyan bundan seçki öncəsi Rusiyaya sığınan əsas rəqiblərinə qarşı istifadə edə bilər. Kütləyə müraciət nəticə verməyəcəksə, Nikol seçkidən sonra bu faktı Rusiyadan uzaqlaşmaq üçün səbəb kimi göstərə bilər. Lakin gərginliyin Lavrovun bölgəyə gəlişindən dərhal sonra yaşanması və məsələnin kütlənin gündəliyinə çıxarılması prosesdə rusların izinə diqqət çəkir. Mümkündür ki, Rusiya Xarici İşlər Naziri regiona səfərində, xüsusilə Bakıda istəyinə nail ola bilmədi, görüşdə səslənən fikirlər və rəsmi Bakının mövqeyi də bu fikri gücləndirir. Və Rusiya bölgədə zəifləyən təsir vasitələrini gücləndirmək üçün yeni gərginlik ocağı yaradır və bunun dövlət sərhəddində olmasının uzaq mənzilli hədəfləri var. 30 il ərzində Qarabağ münaqişəsindən Azərbaycan və Ermənistanı öz orbitində saxlamaq üçün istifadə edən Rusiyaya yeni münaqişə ocağı ən azı mübahisəli məsələ lazımdır. Üçtərəfli razılaşmalar və Azərbaycanın israrlı mövqeyi Qarabağda sülh məramları nəzarətindəki bölgələrin uzun müddətli perspektivdə rıçaq olaraq istifadə etməyi çətinləşdirir. 2. Niyə Laçın-Görüs sərhəddindəki Qaragöl hövzəsi? İstisna deyil ki, Lavrov sərhədlərin demarkasiyası məsələsini İrəvanda və Bakıda müzakirə edib və İrəvanda Ermənistanın Bakıda Azərbaycanın mövqeyinə uyğun mövqe sərgiləyib. Bu, həmin bölgədə hər iki tərəfin öz mövqeyində israrlı olmağa həsəbləndirmək gedişi ola bilər. Rusiya yaxşı bilir ki, bu bölgə SSR vaxtında da mübahisəli ərazi olduğu üçün iki ölkə tərəfindən müştərək qərarla qoruq kimi istifadə edilirdi. İndi bu bölgə Azərbaycan və Ermənistan sərhədində mübahisəyə çevrilə biləcək ən optimal ərazilərdən biri ola bilər. 3. Yeni mübahisənin dövlət sərhədində yaradılması, prosesə kütlənin qoşulması Qarabağdan fərqli olaraq məsələnin hərbi yolla həllini çətinləşdirir və bu, Rusiyanın hakim roluna şərait yaradan amildir. 4. Prosesə kütlənin qoşulması həm də təşkilata üzv olan türk dilli ölkələrini Bakı və Ankara ilə münasibətdə çətin vəziyyətə sala, Rusiyanın zəif qarnı olan mərkəzi Asiyada güclənən türk birliyinin önündə maneələr yarada bilər.
Lavrovun gedişindən sonra sərhəddə yaranmış gərginlik və Ermənistanın tinti müraciəti Paşinyanın seçki planından daha çox 30 ildə ilk dəfə Cənubi Qafqazda mövqeləri bu qədər zəifləyən rusların oyunu kimi görünür. Müzik